Daxili İşlər Nazirliyinin əməkdaşları Respublikanın bütün ərazilərində hava şəraiti ilə əlaqədar gücləndirilmiş rejimdə əlavə heyətlə xidmətini davam etdirir. Din mətbuat xidmətindən bildirilib ki, polis əməkdaşları tərəfindən həyata keçirilən qabaqlayıcı tədbirlər səmərəli olub. Ölkə ərazisində hava şəraiti ilə bağlı ağır yaxud ölümlə nəticələnən hadisə qeydə alınmayıb. Son sutka ərzində Din 102 qaynar xəttinə vətəndaşlar tərəfindən hava şəraiti ilə bağlı 3765 çağırış daxil olub və kömək istənilib. Hər bir çağırış operativ qaydada yerlərdə xidmət edən əməkdaşlara ötürülməklə vətəndaşlara zəruri köməklilər göstərilib. Çağırışlar əsasən Respublikamızın magistral yollarında, xüsusilə dağlıq ərazilərdə hərəkət edən şəxslərlə bağlı olub. Sağlamlıq vəziyyətində problem yaranan şəxslərin polisi xidməti avtomobilləri ilə yaşayış yerlərinə çatdırılması tam şəkildə təmin edilib. Bir sözlə, Azərbaycan polisi bu havada da sakinlərə əl tutur.